Dəyərli izləyicilər, Dreams Parfüm sizləri salamlayır. Bugün sizlərə yeni kampaniya barədə məlumat verəcək. İstənilən növ 30 milli qadın və yaxud kişi ətiri, əlavə olaraq qablaşdırma bir yerdə cəmi 22 manata. Kampaniya yalnız bu kanalın izləyiciləri üçün keçərlidir. Sifariş etməyə tələsin. Herkese salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bült prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Heyecanlanmayın. Bugün siz hem şəkindən daha əsəbi olacaqsınız. Nağd pul daxil olmaları gözlənilir. İş, maliyyə məsələləri və kariyerə ilə bağlı qərarlar qəbul edərkən tələskənliyə yol verməyin. Sizi aldatmağa çalışacaqlar. Etibara layiq olmayan insanlara inanmayın. Maliyyə məsələləri ilə bağlı ixtilaflar yarana bilər. Belə anlarda hədsiz güzəştlərə getməyin. Mövqelərinizi müdafiə edin, yeni tanışlara etibar etməyə tələsməyin. Bugün çox fərqli insanlarla ünsiyyət qurmalısınız və onlar həmişə dürüst və açıq olmayacaqlar. Kimsə heç bir nəcib motivləri rəhbər tutmadan rəğbətinizi qazanmağa çalışa bilər. Ancaq köhnə müttəfiqlər yenidən sizi dəstəkləyəcək, lazım gələrsə tez bir zamanda köməyə gələcəklər. Çoxdankı bir hobbini xatırlamaq, bir vaxtlar sizə parlaq emosiyalar bəxş edən işi yenidən görmək faydalı olacaq. Əhvalınız dərhal yaxşılaşacaq, maraqlı fikirlər ortaya çıxacaq. Axşam saatları mütaliə etmək, eləcə də təfərrüatlara diqqət və konsentrasiya tələb edən tapşırıqlar üçün yaxşı vaxtdır. Günün ikinci yarısı romantik görüş, sevdiyiniz insanla ünsiyyət üçün əlverişli zamandır. Yaxın ətrafınızdakı insanlar sizinlə maraqlanırlar. Tanışlıqlar olacaq. Lakin münasibətlər istədiyiniz məcrada inkişaf etməyəcək. Heç də pis gün deyil. Hadisələrin nisbətən ləng axarından narahat olmayın, qıcıqlanmayın. Yaxın ətrafınızdakı insanları tələsdirməyin və olaylara süni təkan verməyin. Yaşamın aram ritminə uyğunlaşın. Bu minvalla anlayacaqsınız ki, qüvvələrinizə qənaət edə bilirsiniz. Səbrli, dözümlü olun, emosiyaların tələsinə düşməyin. Çətin məsələlərin həlli və müzakirəsi üçün yaxşı gündür. Mühüm görüşü günorta saatlarında keçirin. Məhz bu zaman həm söhbətlə asanlıqla dil tapa bilərsiniz. Axşam saatlarında yaxşı istirahət edin. Bəzi qoçlara arzuladıqları iş təklif olunacaq. Bugün inadkar və iddialı olmayın. Gün fərdi kariyerə cəhdləri üçün əlverişsizdir. Sizə aktivlik və şövqlə dolu görünsə də, bu yalancı bir işarə olacaq. Bugün diş həkiminə baş çəkməyə cəhd etməlisiniz. Bu, adi bir yoxlama olsa da, gələcəkdə ciddi problemlər riskinin qarşısını almağa kömək edəcək. Bugün bədənin bir növ təmizlənməsi üçün də uyğundur. Gələcəklə bağlı təxminlər və planlar üçün tələsməyin. Buğa. Fikirlərinizin bir çoxu əvvəlcə başqalarına çox cəsarətli, riskli və ya mürəkkəb görünəcək. Ancaq planınızı müstəqil şəkildə həyata keçirməyə başlasanız, tezliklə köməkçilər tapacaqsınız. Çətinliklərlə qarşılaşa bilərsiniz. Bugün sənədləşmə işləri ilə məşğul olacaq buğalar dövlət qurumlarına üz tutacaqlar. Siz istədiyiniz nəticəni əldə edə biləcəksiniz, lakin bu gözlədiyinizdən bir qədər uzun çəkəcək, bütün diqqəti cari işlərə yönəldin. Xüsusi səylər göstərmədən uğur qazana bilərsiniz. Müttəfiq və tərəfdaşları diqqətlə seçin. Onlar sizi bəzi qayğı və problemlərdən xilas edəcəklər. İşgüzar görüşlər pis keçməyəcək. Səslənən təkliflərdən bəzilərini qəbul edərək maliyyə durumunuzu möhkəmlədə bilərsiniz. Yeni perspektivlər və cazibədar imkanların yarandığı gündür. Vədlər verən və nələrdənsə bəhs edən insanlara asanlıqla inanmayın, günün əvvəlində diqqətli olun. Bu, xüsusilə işgüzar baxımdan vacib bir zamandır. Əgər görüşlər və ya danışıqlar planlaşdırılırsa, onlara ciddi hazır olun, improvizə etmək və düzgün sözləri tez tapmaq bacarığınıza güvənməyin. Yeni tanışlarla ünsiyyət köhnə tanışlarla müqayisədə demək olar ki, daha asan olacaq, onlarda dərhal düzgün təəssürat yaradacaqsınız. Günün ikinci yarısı sevindirəcək. Bu zaman siz bir baxışda insanları başa düşəcəksiniz və bu bacarığınız işdə sizə kömək edəcək.
Həmişəkindən daha çox narahatlıqlar olsa belə özünüzü yorğun hissetməyəcəksiniz, hər şeyin öhdəsindən gələcəksiniz, əylənmək, sevdiklərinizlə vaxt keçirmək üçün də mütləq fürsət tapacaqsınız. İndi arxasınca getməyə hazır olduğunuz, inandığınız insandan əslində mümkün qədər uzaq durmalısınız. Maliyyənizlə risk etməyin. Səfərə yollanmaq fikrinə düşsəniz, ailə üzvlərinizi də unutmayın. Tənha iş və tək başına fəaliyyət üçün uğursuz gündür. Axşam saatlarında şəxsi münasibətlərlə bağlı əhəmiyyətli qərar qəbul etməyin. Kariyeranızı inkişaf etdirin. Günün ikinci yarısında şəxsi münasibətlərdə mənfi təmayüllərin təsiri güclənəcək. Adi günlərdən fərqli olaraq qarşı durma və münaqişə riski artır. Sevdiyiniz insanlarla mübahisə etməyin. Səhhətiniz pisləşə bilər. Ürək-damar sisteminizi qoruyun. Ümumiyyətlə, iş və kariyerə baxımından yaxşı gündür. Səlahiyyətlilər sizi qiymətləndirəcək, həmkarlar fikirlərinizi dinləyəcəklər. Məmnunluq gətirəcək yeni vəzifə əldə etmək şansı var. Əkizlər, sizi maraqlı görüşlər və mühüm söhbətlər gözləyir. Ehtiyatlı olun, bugün ən gözlənilməz mənbələrdən faydalı məlumat əldə etmək olar. Əvvəllər sizinlə uzaq və ehtiyatlı davranan insanlar indi ünsiyyətdə təşəbbüskar olacaqlar. Mümkündür ki, onlarla dostluq edəsiniz və ya birgə hərəkətlər barədə razılaşasınız. Xüsusilə şəxsi münasibətlər və bəzi ailə məsələləri ilə bağlı qərarlar qəbul etməyə tələsməyin. Ağlına ilk gələn fikirlərin doğru olma ehtimalı azdır. Ancaq bunu sakitcə düşünsəniz, nə edəcəyinizi başa düşəcəksiniz, gün mahiyyət etibarilə pis deyil. Xüsusilə mühüm saydığınız işlərdə uğura nail ola bilərsiniz. Nüfuzlu, hadisələrə təsir imkanlarına malik insanlarla təmaslarda aktiv olun. Kariyeranızla bağlı məsələləri müzakirə edin. Yaxın ətrafınızdakı insanlarla özünüzlə bağlı xoş təəssürat yaratmağa çalışın. Qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün qətiyyətli olun, qarışıq, lağbalı, mürəkkəb gündür. Hədsiz dərəcədə kəm hövsələ olmayın. Agresiv davranmayın. Diqqətli, sayıq, həssas olun. Hövnaq qərarlar verməyin, günün əvvəlində diqqətli olun. Bu, xüsusilə işgüzar baxımdan vacib bir zamandır. Əgər görüşlər və ya danışıqlar planlaşdırılırsa, onlara ciddi hazır olun, improvizə etmək və düzgün sözləri tez tapmaq bacarığınıza güvənməyin. Yeni tanışlarla ünsiyyət köhnə tanışlarla müqayisədə demək olar ki, daha asan olacaq, onlarda dərhal düzgün təəssürat yaradacaqsınız. Günün ikinci yarısı sevindirəcək. Bu zaman siz bir baxışda insanları başa düşəcəksiniz və bu bacarığınız işdə sizə kömək edəcək. Həmişəkindən daha çox narahatlıqlar olsa belə özünüzü yorğun hiss etməyəcəksiniz, hər şeyin öhdəsindən gələcəksiniz, əylənmək, sevdiklərinizlə vaxt keçirmək üçün də mütləq fürsət tapacaqsınız. Soyuqqanlı olsanız, bədxahlarınız pərişan qala bilər. Konstruktiv ideya hasil edərək onu gerçəkləşdirməyə çalışın. Ən maraqlı imkanlarla üzləşə bilərsiniz. Uğurlu olun, işgüzar əlaqələr və şəxsi münasibətlər sahələrində qayda yaradın. Gəlir istisna deyil. Çəkinməyin, risk edin. Axşam saatları ailəvi tədbirlər, qonaq qəbulu üçün pis deyil. Eksperimentlər aparmaq, yeni işə başlamaq olar. Məqsədə çatacaqsınız. Ümumiyyətlə, günü müsbət adlandırmaq olar. Bugün şəxsi həyat əkizlər üçün xoş sürpriz hazırlaya bilər. Gözlənilməz yerdə, yolda, ziyafətdə təsadüfən keçmiş sevgili ilə qarşılaşma ehtimalı var. Xərçəng. İşgüzar münasibətlərdə çətinliklərdən qaçmaq asan olmayacaq, əvvəllər yaxşı anlaşdığınız insanlarla ünsiyyətdə belə çətinliklər yarana bilər. Sizdən sui-istifadə etməyə çalışanlarla mübarizə aparmağa hazır olun. Şəxsi münasibətlərdə tamamilə fərqli bir mənzərə yaranacaq, harmoniya və qarşılıqlı anlaşma hökm sürəcək. Dostlarla görüş xüsusilə xoş olacaq. Gözlənilməz hədiyyələr, xoş sürprizlər istisna deyil, günün ilk yarısında mühüm, vacib işlərə başlamayın. İşlər arzu olunmaz məcrada gedə bilər. Ruhdan düşməyin, çətinliklərə sinə gərin. Yanınızdakı insanlardan biri sizə dəstək verəcək. Qəfil hədiyyələr, xoş sürprizlər istisna deyil. Sakit gündür. Qüvvələrinizi toplayın, səylərinizi cəmləşdirin, yaşam arealı və işlərinizdə qayda yaradın, istənilən işə ciddi yanaşmağa çalışın və hər işdə bəxtinizin gətirəcəyini gözləməyin.
Ola bilər ki, səhər saatlarında bəzi xırda çətinliklərlə üzləşməli olacaqsınız. Bəzi yeni işlər ortaya çıxa bilər və onların necə həll oluna biləcəyi dərhal aydın olmayacaq. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Özünüzü daha şən və enerjili hiss edəcək, həvəslə çətin bir işin öhdəsindən gələcək və bu işdə uğur qazanacaqsınız. Xoşbəxt bir təsadüf sizə son vaxtlar çox darıxdığınız insanlarla söhbət etməyə imkan verəcək. Sizdən xaruqələr tələb olunmur. Məsuliyyətli və yaxın perspektivdə işlərinizə ciddi təsir edəcək qərarlar qəbul etməyin. Kari işlərin öhdəsindən gəlin, gələcək barədə düşünün. Gərəkli insanlarla görüş, istənilən formalı ilkin razılaşmaların əldə edilməsi üçün yaxşı gündür. Alış-verişdə bədxərclik etməyin. Pullarla bugün asanlıqla vidalaşsanız da, sonradan belə hərəkətlərinizə görə peşman ola bilərsiniz. Səfər və ya səyahət planlaşdırıbsınızsa, təşkilati məsələlərin həlli üçün vaxta qənaət etməyin. Ləngimə və təxirə salmalar sizi təbdən çıxarmasın. Axşam saatlarında stresdən qurtulun. Günün ikinci yarısında yaşam potensialınızın səviyyəsi yüksək olacaq. Əhvalınız pis deyil. Rasionunuza fikir verin, sağlam qidalanın. Pəhrizə başlaya bilərsiniz. Zərərli vərdişlərdən əl çəkmək asan olmasa da buna nail olun. Ola bilsin ki, siz qarşılıqlı faydalı müqavilə bağlayacaqsınız. Xidmət sektorunda çalışan bürc nümayəndələri çox aktiv olacaqlar. Əgər hansısa hüquqi problemi həll etmək lazımdırsa, hər şey sizin əlinizdədir. Şir. Diqqətlə hərəkət etməyə çalışın və riskə getməyin. Gün kifayət qədər gərgin emosional fonla seçiləcək. Başqaları ilə yola getmək həmişəkindən daha çətin olacaq, çünki bəzən onların hərəkətlərinin motivlərini başa düşməyəcəksiniz. Yaxşı gündür. Yaşamın bir çox sahələrində müsbət təmayüllərin təsiri güclənir. İdeya və planlarınız pis deyil. Yaxın ətrafınızdakı insanlar başladığınız işin perspektivlərinə inanmasalar da, nailiyyətləriniz əhəmiyyətli olacaq. Müttəfiq və tərəfdaş axtarışlarına çox vaxt sərf etməyin. Ağır işlərin öhdəsindən özünüz də gələ bilərsiniz, diqqətli olun. Kiçik və ilk baxışdan önəmsiz təsir bağışlayan məsələlərə diqqətlə yanaşın. Yalnız belə də yalan və səhvlərin qarışığını aydın görə bilərsiniz, siz hərəkət etməlisiniz. Bugün vacib işlərə köklənsəniz, diqqətinizi xırda işlərə yayındırmasanız çox işin öhdəsindən yaxşı gələcəksiniz. Gözlənilməz kəşflər, planlarınıza təsir edəcək xəbərlər ola bilər. Həmişə sizə xüsusilə maraqlı görünən bir işlə məşğul olmaq imkanınız olacaq. Gün sizinlə maraqlanan insanlarla ünsiyyət üçün münasibdir. Hər hansı bir xırda şeyə görə mübahisə etdiyiniz insanlarla belə anlaşacaqsınız. Axşam saatlarında səfərlər mümkündür. Sevdiyiniz bir adamla yola çıxsanız, xüsusilə yaxşı alınacaq. Sizə bəlli, hamının agah olduğu faktlar kimi təqdim olunan məsələlər əslində müəmmalı ünsürlər ola bilər. Bədxahların sizə qurduqları tələyə düşməmək üçün soyuqqanlı davranın. Yaşlı, təcrübəli dost və qohumların biliklərindən istifadə edin. Bu minvalla öz səhvləriniz bahasına təcrübə qazanmaq məcburiyyətindən qurtula bilərsiniz. Maliyyə itkiləri istisna deyil. Planlaşdırılmamış alış-verişdən, şübhəli layihələrə sərmayə yatırmaqdan qurtulun, günün ikinci yarısında gəlirlər olacaq. Sevdiyiniz insanla tam anlaşmaya nail olmağa can atın. Önəmli qərar qəbul etmək fikriniz varsa, qətiyyətli olun. Səhər müsbət tendensiyaların təsirinin güclü olması ehtimalı azdır. Ona görə də vacib məsələlərdə tələsməmək daha yaxşıdır. Peşəsi iqtisadiyyat və maliyyə ilə bağlı olan bürcün nümayəndələri hesablama zamanı daha diqqətli olmalıdırlar. Artıq çəkidən qurtulmaq üçün vaxt tapılmı? Bugün pəhrizə başlaya bilərsiniz. Bugün aşiq şirlər ətrafdakı ümumi abhavanı və yarlarının əhval ruhiyyəsini nəzərə almalıdırlar. Qız, gün işdə uğurlar vəd edir. Fərqi yoxdur, tək başına hərəkət edirsən və ya kömək üçün kiməsə müraciət edirsən, istənilən halda istədiyiniz nəticəni tez bir zamanda əldə edə biləcəksiniz. Bir həftədən çox uzanan danışıqlar sizin üçün ən sərfəli şəkildə yekunlaşacaq. Bağlanmış əməliyyatlar mənfəət gətirəcək. Şəxsi münasibətlər baxımından yaxşı gün olacaq, önəmli hadisələrin yaşanmayacağı vaxtdır. Amma mahiyyət etibarilə pis gün deyil. Peşəkar fəaliyyət müstəvisində uğurlar əldə edəcəksiniz.
İndiyə dək münasibətlərinizin gərgin olduğu həmkarlarınızla dil tapa bilərsiniz. Dəyər verdiyiniz insanlardan xəbər, mühüm məlumat alacaqsınız. Bugün nüfuzlu şəxsdən dəstək almaq, ciddi uğura nail olmaq şanslarınız var. Mövqelərinizi möhkəmləndirin. İrəliyə doğru hərəkətə mani olan daxili sədləri dəf edin. Qətiyyət və enerjili davranış bir sıra problemlərin öhdəsindən gəlməyə yardım edə bilər. Şəxsi münasibətlərdə təşəbbüskar olun. Lakin bugün bütün işlərin asanlıqla alınacağını düşünməyin. Müqavimət və ya dəf olunmayacaq güclə qarşılaşmaq şansınız az deyil. Xoşa gəlməz hadisələri, proseslərin uğursuz axarını hiss edin. Günün ikinci yarısı ailə və məişət qayğılarının çözülməsi, yaşam arealında qayda yaradılması üçün əlverişlidir. Yaxınlarınızla münasibətlərinizi nizamlayın. Ailə üzvləriniz ideya və planlarınızı dəstəkləyəcəklər. Maliyyə fonu stabildir. Gəlirlər az olsa da, xərclər çox deyil. Qızlar yaxınları ilə ümumi işləri müzakirə edə, hər kəsin bəyənəcəyi həll yollarını tapa biləcəklər. Romantik görüşə yollanacaq bürc nümayəndələrini xoş sürprizlər gözləyir. Bugün mükəmməl inkişaf gözləməyə dəyməz. Bugün aşiq qız bürcü üstünlük verdikləri yollara deyil, təklif olunan şərtlərlə razılaşmalıdırlar. Bugün sevgi romanınıza yeni bir qığılcım gətirmək və ya kompozisiyaya fərqli baxmaq üçün əla fürsətdir. Tərəzi. İşdə təşəbbüskar olmaq istəyirsiniz. Gün bunun üçün uyğun olacaq. Qarşıya qoyduğunuz ideyalar dərhal hər kəsin marağına səbəb olacaq. Əvvəllər təkliflərinizə cavab vermək istəməyən insanlar indi özləri dəstək verəcəklər. Günün birinci yarısı mühüm görüşlər və ciddi söhbətlər üçün, ikinci yarısı isə yaradıcılıq, təhsil və təxəyyülünüzə sərbəstlik verməyə imkan verən bəzi fəaliyyətlər üçün əlverişli olacaq. Əhval ruhiyyəni yaxşılaşdırmaq üçün adi işlərdən qısa müddətə yayınmaq kifayət edəcəkdir. İntuisiya bugün sizi ruhdan salmayacaq. Əgər iş gördüyünüz insanlar özünə inam yaratmırsa, geri addım atın. Yeni işlərə başlamaq üçün əlverişli zamandır. Məsuliyyət tələb edən mühüm işlərə başlaya bilərsiniz. Yaşamınızda müsbət dəyişikliklərə nail olmaq istəyirsinizsə, iradəli və aktiv olun. İri sövdələşmələr yeni fəaliyyət sahəsində çalışmaq üçün münasib vaxtdır. Əlverişli, uğur vəd edən gündür. Enerjili və aktiv olun. Belə də çox işlərin öhdəsindən gələ bilərsiniz. Ən müxtəlif məsələləri həll edin, qətiyyətli olun, yeni tanışların ilk təəssüratına etibar etməyin, onlar sizi yoldan çıxara bilərlər. Hər hansı bir vəd verməzdən əvvəl iki dəfə düşünün, ciddi öhdəliklər götürməyin. Keçmişdə qazandığınız təcrübəyə istinad etmək sizin üçün faydalı olacaq, bu, köhnə səhvlərin təkrarlanmasının qarşısını alacaq. Günün birinci yarısı səfərlər, eləcə də uzaqdan gələn insanlarla görüşlər üçün əlverişlidir. Daha sonra sövdələşmələr, eləcə də alış-veriş üçün əlverişli zaman gələcək. Gözlənilməz hədiyyələr də ola bilər. Çətinlik yaranarsa, köhnə dostlar və ya yaxşı tanışlardan birindən yardım istəyə bilərsiniz. Onlar yardımlarını əsirgəməyəcəklər. İstənilən mürəkkəb işin çözülməsi üçün günün ikinci yarısı daha əlverişlidir. Çətinliklər sizi qorxutmamalıdır. Ünsiyyətdə qəfil problemlər yarana bilər. Həddən ziyadə sərt, agressiv olmayın. Gərəkdiyindən artıq təzyiqə əl atmayın. Əks cins mənsubuna inana bilərsiniz. Alış-veriş üçün uğurlu gündür. Tikintiyə, təmirə, köçə başlamaq olar. Maraqlı tanışlıq olacaq. Axşam saatlarında əylənə bilərsiniz. Hər şey yaxşı gedəcək və reabilitasiya dövrü asan və fəsadsız keçəcək. Əqrəb. Gün hadisələrlə dolu olacaq və bəziləri çox çətin ola bilər. Ancaq çətinliklərdən qorxmayacaqsınız və qabiliyyətlərinizə inamınızı itirməyəcəksiniz, bu sizə uğur qazanmağa kömək edəcək. Bəzi əqrəblər yeni müttəfiqlər tapacaqlar. Bürcün nümayəndələrinin cazibəsi burada kömək edəcək, uğurlu və yaxşı gündür. Yaşamın bütün sahələrində müsbət təmayüllərin təsiri hiss olunur. Başladığınız işləri təxirə salmayın, bitirin. Yaradıcılıq uğurları istisna deyil. İndiyədək çoxlarının duymadıqları və bilmədikləri bacarıqlarınızı başqaları da görəcəklər. Rutin yeknəsək gündür. Darıxa bilərsiniz.
yeni perspektifler ve imkanlar yaranmasa da ötenlerde yol verdiğiniz səhvləri hatırlayarak onları saf çürük edin. Gün mürəkkəb problemlerin həlli vacib suallara cevap tapmaq üçün münasibdir. Daha əvvəl heç kimin ağlına gəlməyən bir ideya ilə qarşılaşacaqsınız. Son vaxtlara qədər demək olar ki, ümitsiz görünən bir vəziyyətdə uğur qazanmaq mümkün olacaq. Bununla belə, hər şeyin sizin üçün asan olacağını gözləməyin. Çox çalışmalısınız, buna hazır olun. Diqqət və konsentrasiya tələb edən işlər səhər saatlarında görülməlidir. Sonradan tez-tez diqqətinizi yayındıracaqsınız, buna görə də səhv edə nəyisə görməzdən gələ bilərsiniz. Axşam saatları sizi maraqlı bir insanla görüş gözləyir. Yeni yanlışlıqlara yol verməmək üçün optimal davranış modelini seçin. Lakin bu işlə çox məşğul olaraq vaxtınızı təhlilə sərf etməyin. Yeni təəssüratların yoxluğundan depressiyaya qapılmayın. Yaxınlarınızla dil tapın, fikir ayrılıqlarını aradan qaldırın, mübahisələrə son qoyun. Sevdiyiniz insana xoş sürpriz edin. Axşam saatlarında romantik görüş ola bilər. İşgüzar danışıqlar və görüşlər üçün münasib zamandır. Müsbət dəyişikliklər başlanacaq. Sevdiyiniz insanla münasibətlərdə harmoniyaya mani olan, çoxdan bəri çözmək istədiyiniz problemi aradan qaldırın. İşlərinizin vəziyyətini nəzarətdə saxlayın. Səlahiyyətinizi heç kimə həvalə etməyin, çünki siz öz işinizi başqalarından daha yaxşı edirsiniz. Əgər yaradıcı peşəniz varsa və ya fəaliyyətiniz sərbəst iş qrafiki ilə bağlıdırsa, böyük və ictimai uğur gözləyin. Bugün mütləq vaxt tapıb daxili orqanların ultrasəs müayinəsini həyata keçirin. Bu xüsusilə mədə və qaraciyərə aiddir. Bu orqanlar elə bir vəziyyətdədirlər ki, hər an problem yarana bilər. Və bunun qarşısını almaq üçün bugün həkimə müraciət etmək daha yaxşıdır. Münasibətə başlamaq və ya yeniləmək üçün yaxşı zaman deyil. Ox atan. İşdə təcrübəyə və sağlam düşüncəyə güvənməlisən. Əhəmiyyətli görüşlər və ictimai çıxışlar yaxşı keçəcək. Çoxlarında xoş təəssürat yaradacaqsınız. Şəxsi münasibətlərdə böyük dəyişikliklər mümkün deyil, lakin müsbət tendensiyaların təsiri kifayət qədər nəzərə çarpacaq. Gün ortadan sonra uzun müddət xatırlayacağınız qeyri-adi görüşlər ehtimal olunur. Günün başlanğıcı yeni perspektivlərə, kariyerə yüksəlişinə üstünlük verir. Uzaqdan işi olanlar üçün əlverişli zaman gələcək. İşsiz oxatanların bəyəndikləri iş tapmaq şansı var, bir sıra məsələlərin həlli üçün əlverişli gündür. Peşəkar fəaliyyət müstəvisindəki irəliləyişlər sizi sevindirəcək. Rəqiblər passivləşiblər. Çoxdan arzuladığınız fəaliyyət azadlığını, sərbəstlik və asudəliyi əldə edəcəksiniz. Karyerada irəliləyə bilərsiniz. Mövqələrinizi möhkəmləndirməyə, daha səbatlı olmağa çalışın, gün yeni üfüqlər, yeni imkanlar vəd edir. Gərəkli və faydalı işlər görməyə çalışın. İntuisiyanız o qədər güclənəcək ki, ehtimallarınızın dəqiqliyinə təəccüblənəcəksiniz. Başqalarının dediklərinin hamısına inanmamalı və keçici arzuların dalınca qaçmamalısınız. Ciddi və diqqətli olsanız, bugün çox şeyə nail olacaqsınız. Hər şeyi tək başına etmək lazım deyil, ancaq köməkçilərinizi diqqətlə seçməlisiniz. Yaxşı tanıdığınız insanlara etibar edin. Gün kiçik alışlar üçün münasibdir, düzgün əşyaları dəqiq seçəcəksiniz, çox xərcləməyəcəksiniz. Axşam saatlarında bəzi məişət problemlərini həll etmək mümkün olacaq. Çox güman ki, gözlənilməz səfərlər sizi sevindirəcək. Ətrafınızdakı insanların məsləhətlərinə qulaq asın. Ezoterika, mistikaya marağınız arta bilər. Amma ifrata varmayın, təsadüflərə olduğundan artıq dəyər verməyin, uğursuzluğu müxtəlif ehtimallarla izah etməyin. Aktiv, enerjili, qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün qətiyyətli olun. Planlarınızın aslı olduğu insanla münaqişəyə başlamayın. Günün ikinci yarısında şəxsi münasibətlərdə müsbət təmayüllərin təsiri artır. Axşam saatları yaxşı keçəcək. Ailə üzvləri və yaxınlarınıza pozitiv emosiyalar bəxş etməyə çalışın. Yaşam potensialınızın səviyyəsi yüksəkdir. Səhhətinizdə problemlər yaranmayacaq. Emosional partlayışlardan qaçın, sinir sistemi artıq çox zəifləmişdir. Oğlaq. Xırda işlərə vaxt itirməyin, tələssəniz, bugün bir neçə vacib işi həll edə bilərsiniz. Düzdür, bunu özünüz etməli olacaqsınız, çətin ki, kimsə köməyinizə gələ bilsin.
Ancaq narahat olmayın, tək başına çox yaxşı edə bilərsiniz. Bir sıra məsələlərin həlli üçün əlverişli gündür. Peşəkar fəaliyyət müstəvisindəki irəliləyişlər sizi sevindirəcək. Rəqiblər passivləşiblər. Çoxdan arzuladığınız fəaliyyət azadlığını, sərbəstlik və asudəliyi əldə edəcəksiniz. Kariyerada irəliləyə bilərsiniz. Mövqelərinizi möhkəmləndirməyə, daha səbatlı olmağa çalışın. Sakit təhlil və uzun müddətli planlaşdırma üçün əlverişli, pis olmayan zamandır. Dəqiqlik, səliqə, səbir tələb edən işlərlə məşğul olmaq mümkündür, biznesdə diqqətli olmaq lazımdır. Bugün xəyallar qurmağa meyilli olacaqsınız. Mümkündür ki, kimsə bundan istifadə etməyə çalışsın. Yaxınlarınızın məsləhətlərinə qulaq asmağa dəyər, bu insanlar sizi səhvlərdən və ağılsız hərəkətlərdən qorumağa çalışacaqlar. Yaradıcılıq fəaliyyəti üçün əlverişli gündür. İxtiraçılıq və təxəyyül lazım olan yerdə sizin tayınız bərabəriniz olmayacaq. Axşam saatları maraqlı görüşlər vəd edir. Onlar uzun müddət yadda qalacaqlar. Romantik davam ala biləcək tanışlıqlar istisna edilmir. Yaradıcılıq məsələlərinin çözümündə böhran var. Müstəqil düşünün, qeyri-standart qərarlar verin. Başqalarına bənzəməyə çalışmayın. Xeyli vaxtdan bu yana diqqətinizi və birbaşa müdaxilənizi tələb edən ailə problemini çözün. Təşkilatçılıq bacarıqlarınızdan bəhrələnin. İştirakınız və maliyyə məsrəfləri olmadan həlli alınmayan işləri çözün. Axşam saatları günün stressindən qurtulun. Günün ikinci yarısında şəxsi münasibətlərdə müsbət təmayüllərin təsiri artır. Axşam saatları yaxşı keçəcək. Ailə üzvləri və yaxınlarınıza pozitiv emosiyalar bəxş etməyə çalışın. Yaşam potensialınızın səviyyəsi yüksəkdir. Səhhətinizdə problemlər yaranmayacaq. Gün maliyyə məsələlərinin həlli üçün əlverişli olacaq. Axşam saatlarında biraz sakitləşəcək və çox şeylərdən imtina edərək sülh anlarını dəyərləndirməyə başlayacaqsınız. İşdə özünüzü həddindən artıq yükləsəniz, sağlamlığınıza zərər verə bilərsiniz. Bugün ən yaxşı qulluq prosedurları su ilə əlaqəli olacaqlar. Bütün duzlu qidalardan çəkinin. Bugün oğlaqlara qeyri-ənənəvi şəkildə romantik emosiyaları ifadə etmək şansı verir. Dolça. Günün əvvəlində qarşınıza çıxacaq çətin işdən qorxmasanız, çox şeyə qadir olduğunuzu göstərəcəksiniz. Ola bilər ki, əvvəllər az adamın bildiyi istedadlarınız hamıya faydalı olsun. Bəlkə də onların sayəsində çox cəlbedici təkliflər alacaqsınız. Sevgidə bürcün nümayəndələrini xoş sürprizlər gözləyir. Gün romantik görüş üçün idealdır. Bugün iş proseslərində hadisələrin ideal inkişafını gözləməyin gün ikili xarakter daşıyacaq. Cahilliyiniz və diqqətsizliyiniz səbəbindən asanlıqla səhv edə bilərsiniz. Ehtiyatlı olun və yanlış yola düşməməyə çalışın. Səbrli, təmkinli olun. Hədəfə çatmaq üçün səhvləri sıralamayın. Daha təcrübəli dostlar və yoldaşların məsləhətlərinə qulaq asın. İndiyədək əldə etdiyiniz biliklərlə məlumatlar yetərli olmaya bilər, işlə bağlı problemlərin öhdəsindən gələcəksiniz. Lakin ciddi və əhəmiyyətli uğur barədə düşünün, risklərdən qaça biləcəyiniz yerdə risk etməyin. Diqqətlə hərəkət etməklə, xüsusilə işdə istədiyiniz nəticəni daha sürətlə əldə edəcəksiniz. Təcrübə də burada faydalı olacaq, bunun sayəsində siz başqalarından daha tez özünüzü qeyri-müəyyən vəziyyətdə istiqamətləndirəcək, nəyə qadir olduğunuzu göstərəcəksiniz. Ola bilər ki, tezliklə əməkdaşlıq təklifləri alacaqsınız. Günün ikinci yarısı gələcək haqqında danışmaq, planları müzakirə etmək üçün münasibdir. Heç bir fikir ayrılığı, mübahisələr üçün heç bir səbəb olmayacaq. Axşam sevənlər üçün romantik sürprizlər vəd edilir. Kiçik nəticələrlə kifayətlənsəniz, rəqib və bədxahlar daha böyük nailiyyətlər əldə edəcəklər. Danışıqlar və sövdələşmələrdə ehtiyatlı olun. Sonradan yerinə yetirilməsi çətin vədlər verməyin. Günün ilk yarısında yaşam potensialı yüksək olmasa da, saatlar keçdikcə durum normaya düşəcək. Yarımçıq qalmış işləri tamamlayın. Məntiqi nəticə hasil edin. Alış-verişdə çox pul xərcləməyin. Günün ikinci yarısında emosiyalar tarıma çəkiləcək, qıcıq yaradan hadisələr yaşanacaq. Hansısa olay ürəyinizcə olmaya bilər, mütləq şəkildə problemlər yaranacaq. Ailədə münasibətləri rəvan edin. Münaqişələrə yol verməyin.
Akşam saatlerinde çok sinirlenebilirsiniz. Ehvalınızın pisleşmesi istisna değil. Bugün ulduzlar bir oftalmologa baş çekmeyi tövsiye edir. Çünkü göz yorgunluğu görme kabiliyetinin azalmasından haber verir. Diplomatiya ve yumor hissi ehval ruhiyeni beraberleştirmeye kömek edecek. Balık. Ehemmiyetli haberler olabilir. Düzdür, siz onları en elverişli anda, məsələn, hansısa çətin ve tələbkar bir işe gərq olanda alabilmeyeceksiniz. Hiçbir yeni məlumatı kaçırmamağa çalışın. Bu planlar qurmağa ve düzgün qərarlar qəbul etmeye kömək edəcək. Kiçik nağd pul daxil olmaları, uğurlu əməliyyatlar ve alışveriş gözlənilir. Bugün sizden tələb olunacaq əsas şey təxribatlara boyun eğmemek, təmkinli ve xeyirxah davranmaqdır. Bu, ciddi problemlerin karşısını almaq için kifayet edecektir, uğurlu gündür. Karşınıza koyduğunuz məqsədlərə çata bilirsiniz. Məhsuldar fəaliyyət için izafi səylərə ehtiyac yoxdur. Önemli işgüzar danışıqlar aparmaq olar. Rəqiblərinizi və opponentlərinizi asanlıqla üstələyə bilirsiniz. Günün əsas problemi davranışınızdır. Əvvəlcə addım atıb, sonra düşünməyin. Düşünülməmiş və planlaşdırılmamış əməlləriniz qəribə, ekstravagant olmaqla yanaşı, çox pis fəsadlara səbəb ola bilər. Səhər anlaşılmazlıq və mübahisələrdən qaçmaq çətin olacaq. Xırda məsələlərdə fikir ayrılıqları yarana bilər, hər şeyi həll etmək üçün səy göstərməli olacaqsınız. Əvvəllər tez razılaşa bildiyiniz insanlar xüsusilə inadkar olacaqlar, çətin ki, kiçik güzəştlərə belə geçsinlər. Amma bütün bunlar əhvalınızı korlamayacaq. Tezliklə müsbət tendensiyaların təsiri artacaq, vəziyyətin yaxşılığa doğru dəyişdiyini hiss edəcəksiniz. Biznes sahəsində yeni imkanlar açılacaq, gözlədiyinizdən də böyük uğurlar qazanacaqsınız. Nüfuzlu və güclü düşmən qazana bilərsiniz. Sizə ən yaxın insanlarla münasibətlərdə də hər şey normal deyil. Yalnız istək və prioritetlərinizi düşünməyin. Ətrafınızdakı insanlar belə davranışdan inciyə bilərlər. Ailədə problemlərin yaranmasının qarşısını almaq üçün mülayim, həssas olun. Qaba davranmayın. Axşam saatlarında günün sonuçlarını götür qoy edin. Günün ikinci yarısında şəxsi münasibətlərdə müsbət təmayüllərin təsiri artacaq. Sevdiyiniz insanla təmaslarda qayğıkeş olun. Yeni tanışlıqlar, xoş görüşlər istisna deyil. Əməlləriniz və qərarlarınız yanlış olmamalıdır. Yaşam potensialının səviyyəsi yüksəkdir. Səhhətinizdə problemlər yaranmayacaq. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.